Azərbaycanın bir nömrəli musiqi kanalı ARB Ulduzun bugün 17 yaşı tamam olur. Tamaşaçıların zövqlü musiqiyə tələbatını tam ödəməyə qadir olan kanalın 24 saatlik efirində müxtəlif yaş qruplarına əhatə edən ən hit mahnılar səsləndirilir. ARB Ulduz şov biznes sayəsindəki yenilikləri isə müxtəlif verilişləri vasitəsilə izləyicilərinə çatdırır. 17 il öncə tamam fərqli formatda yayıma başlayan ARB Ulduz televiziyası bugün kifayət qədər tamaşaçı sevgisi qazanmış bir kanal olaraq yeni yaşını qeyd edir. 2001-ci ildə alternativ adı ilə fəaliyyətə başlayan kanal 2013-cü ildə konsepsiyasında yenilik eləyərək formatını dəyişdirib və üstünlüyü ruhun qidası olan musiqiyə verib. Bugün ARB Ulduz televiziyası Azərbaycanın bir nömrəli musiqi kanalıdır. ARB Ulduz kanalında təqdim elədiyimiz kliplər müxtəlif yaş qruplarını əhatə edir. Zövqlər fərqli olduğu üçün biz müxtəlif janrlarda olan ən hit musiqiləri seçib tamaşaçının ixtiyarına veririk. Kanalın baxımlı verilişlərindən olan şov məkan, şov biznes nümayəndələri ilə bağlı bütün məqamları gün üzünə çıxarır. Uzun illərdir şov məkan verilişi ulduzları incitmədən onların sənət yeniliklərini, şəxsi həyatlarını təqdim edir. Bizim məqsədimiz şov gündəmi izləməkdir. Yerli və dünya ulduzlarının sosial şəbəkədəki paylaşımlarından həftə içi 6 gün ən maraqlı məqamları çatdıran virtual həyat verilişi məşhurların virtual reallığını qara-baqara izləyir. 17 il bir televiziya üçün kifayət qədər böyük bir zaman kəsiydi. İndi televiziyalarla yanaşı sosial şəbəkələrdə aktiv gündəmdədir. Biz şov əhlinin ən son maraqlı paylaşımlarını seçib təqdim edirik. Tamaşaçıların verdiyi səslər əsasında hazırlanan ən xit 25 klipin yer aldığı Top 25 verilişi yeni aparıcısı ilə izləyicilərə favoritlər qazandırır. Mən televiziya sahəsinə ilk addımlarımı yeni-yeni atıram. ARB Ulduz kanalında mənim də payımın olması çox xoşdur. Top 25 verilişi bundan sonra mənim təqdimatımda daha da maraqlı olacaq. Son olaraq qeyd edək ki, 18 Mart 2015-ci il tarixindən etibarən Azerspace 1PG vasitəsilə yayımlanan ARB Ulduz televiziyasının sadəcə bir məqsədi var. Tamaşaçının zövqünə xitab etmək.